Nazirlik xüsusi şərtlərlə pensiya təyinatına da avtomatlaşdırılması istiqamətində işlərə başlayır. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən Big Aza məlumat verilib. Verilən məlumata görə bu işlər çərçivəsində Nazirlik xüsusi şərtlərlə pensiya təyinatı sistemini də avtomatlaşdırılması istiqamətində işlərə başlayıb. Elektron sistem işə salınandan sonra xüsusi şərtlərlə pensiya təminatı hüququ yaranan vətəndaşların da bu hüquqları yarandığı gün pensiya təyinatları heç bir yerə müraciət edilmədən və sənəd təqdim olunmadan elektron qaydada reallaşacaq. Ölkəmizdə cari ilin əvvəlindən ilk proaktiv xidmət olaraq pensiyaların elektron qaydada təyinatına başlanıb.